Təbriz, el sevər səni Təbriz. Al boynuna əllə, tamam ki, Təbriz. Xeyir olsun sevgili tamaşaçılar. Bayaqlarımızdan gördüyünüz kimi, bugünkü verişimizdə sizə Təbriz ətirli, Təbriz qoxulu, sazımızla, sözümüzlə qonaq gəlmişik. Koroğlunun nigarından Azərbaycan adlı, məmləkətin Azərbaycan adlı diyarından Şəhriyarın Şəms Təbrizi kimi ölməzlərin yadigarından sizə salamlar gətirmişik. Salamlarımız olsun hər birinizə. Sazımızla, sözümüzlə Təbriz ətrini, Təbriz qoxusunu yaşatmaq diləyindən xoş gördük sizli, bizli, gələn qonaqlarımızı. Xoş gəlmişsiniz, hər birinizi salamlayırıq. Böyük bəy, başınıza yığıb yenə bir dəstəklə efirimizə qonaq gəlmişsiniz. Maşallah, maşallah, Təbrizlilər bizim Azərbaycan aşıqlarından, Azərbaycanda yaşayan, regionda, bölgədə yaşayan aşıqlarımızdan daha mütəmadi, daha ardıcıl, daha tez-tez gələ bilirlər bizim efirimizə və daha çox sözlərinə, düz əməllərinə düzdülər və buna görə sizləri bir daha xoş gördük və istəyirəm elə başlanğıc üçün sözü sizi ötürəvə gələn qonaqlarımızı da təqdim edin. Hər halda bir-iki qonağımız tanışdı. O, öz adlarınla, soyadlarınla təqdim edin qonaqlarımızı. İlk növbədə Kiçək xanım, sizə çox təşəkkür edirəm və Türkcell televiziyasına təşəkkür edirəm ki, həməşə Təbriz olar, Bakı olar, Gəncə olar, aşıqlara fərq qoymur, bütün Azərbaycan aşıqlarına yer verir və burada dünyamıza tanıdır, Azərbaycan dünyasını. Və deməliyəm ki, bugün bizlə bu səfərdə gələn Aşıq Cavad Məhərrəmi, Aşıq Cavad Məhərrəmi bir neçə ölkələrdə olubdur və Qaradağın ona bülbülü deyirlər, Aşıq Cavad Məhərrəmiyə və bizlə keçən dəfəm də gəlmişdi Aşıq Səyyad Qaradağlı və Balabanda Əkbər Sərbazidir. Bizim bu səfərimiz, deməliyəm ki, Aşıq İsvəndiyarın 75 illiyi ilə bağlı idi, Gədəbəydə keçdi və çox böyük təntənə ilə, uğurla orada bizim böyük alimlərimiz İlxan Məmmədli, böyük folklorşinas Profesor Məhərrəm Qasımlı və deməliyəm ki, bütün Azərbaycanın bölgəsində, bütün Azərbaycanda olan və Təbrizdən də Aşıq Cavadımız orada çox gözəl yer tutdu özünə görə və oradan mədəniyyət evindən və icra başçısından Gədəbəydə fəxri diplom aldılar hər üçü və bugün də belə qərara gəldik ki, Kiçək xanımın dəvətini qəbul eləyək və Təbriz aşıqları ilə bir daha burada Tovuz elinə, Borçalı elinə, Qazaq elinə, İncə dərəsinə, Gəncəbasar zonasına ümumiyyətcə aşıqlarımızın həm salamın, həm də öz sazları ilə xeyir duasını verək. İnşallah. Nə ilə başlayırıq onda? Divani ilə, hə? Aşıq Cavad özü elə bir sazda bir divan ifa eləsin. Mən bir ustadnamə başlayım. Sonra aşıqlarımız dursun, ürəkləri nə istəsə meydan bularında. İnşallah, inşallah. Buyurun. Ülgülü söz könül oxşar. Bacardıqca sazda de. Şeir bir nazlı mələkdir, hər kəlməni nazla de. Sadiq dostdan cileylənmə, eşidər, bilər, küsər. Hər kəsənin çalışınan öz eybini üzdədir. Bu millətin ömür yolu kərəm ömründən keçib. Başına nələr gəlməyib, vərəm ömürdən keçib. Şərbətini yada verib, özü zəhrimar içib, danışmaqla bitən deyir, bacardıqca yüzdədi. Elxan Məmmədli, ona da burdan salamlar deyirik, Borçalı elində yaşayan ellərinə salamlar deyirik. Elxan, sən də gir meydana, sazla yüzbəyüz dayan, məclisində sərraflar var, sənə baxır göz dayan. Duruşun ilham gətirsin, hələ biraz döz, dayan, xan əmrah sazda dediyini, oğulsansa sözdədir,
ədalət sazda dediyini, oğulsansa sözdədir. Meydan aşıqlarımızındır. İnşallah elə sazımızla deyər, yəqin ki, Cavad bəy. Ancaq mən elə bildim ki, siz ustadnaməni ustadlardan deyəcəksiniz. Elxan Məmmədlidən dediniz. Elə isə onda elə bu regionda hal-hazırda öz elinə basına gəlmiş. Onda mən bilmirəm, Elxan Məmmədli buradadır. Məhərrəm Qasımlı folklorşuna salimimiz Məhərrəm Qasımlı salamlayaq. Elxan Məmmədlinin özünü salamlayaq. Bəli, elə bəli. Bütün elimizə, obamıza salamlar olsun. Aşıq Cavadın sazınla buyursun Aşıq Cavad, yəqin ki, bir gözəl divanəsinlə salamlayacaq tamaşaçıları. Hansı havadır Aşıq Cavad? Baş divanədir, yoxsa bir Osman? Bir divan deyə danışacağım Ustad Aşıq Əkbərdən. Sonra da bir onun dəmir gözəlləməsinin şərildədir. Onu oxuyacağım. Mən əvvəldə bütün bu efir qarşısında bütün Azərbaycan xalqını salamlayıram. Və bu verilişi təşkil edənlərə Çiçək xanımdan çox təşəkkür edirəm. Təşəkkür edirəm. Və bizim Böyük bəy Əhərlidən çox təşəkkür edirəm. Ələkbər oğlu. O tay Qaradağ aşığının, Təbriz aşığının nümayəndəsi olaraq bu sənətimizi yaşadır, sazımızı, sözümüzü inşallah da yaşadacaq. Mənim ilk səfərimdir Tovuz mahalına gəlirəm, Tovuza gəlirəm. Üzünü görmədiyimizi, illər boyu ürəyimiz dediyini, həsrətini çəkdiyimiz Aşıq Əkbər Cəfərova rəhmət qalanlara can sağlığı. Aşıq Əkbər bir divan yazıb deyir, Ser Yəquba sir söyləsən çətindir sirrini aləmə car eylər eylər. Namərd sənə bir gün çörək verərsə dünyanı başıva dar eylər eylər. Bir kişinin əsil zatı olmasa, xıslətində polat qatı olmasa, haqqa doğru eytiqatı olmasa, hər yerdə özünü xar eylər eylər. Hörməti qazanar hər kimsə özü, lələ qiymət verər sərraflar gözü. Ustadlar çalamı, atalar sözü, nəsiyyət qanana kər eylər eylər. Gözəl misal çəkib ulu babalar, zəhməti sevənin başı ucalar, xəzinən olarsa dilində olar insana köməyi var eylər eylər. Mərd adamın xalqa dəyər köməyi, zay olmasın qoy çəkdiyi əməyi, va, artıq danışmağı, artıq gülməyi, Əkbər öz kəndinə var eylər eylər. Ustada rəhmət, bütün Azərbaycan xalqına can sağlığı. Sözlər rəhmətli Mikayıl Azafınındır.
Başına mən dönüm, anazlı dilbər. Qollarını boynuma sal vədəsində. Sən olarsan qarı, mən ollam qoca, qoyamım ləbini balı vədəsində. Dünyanın ləzzəti keftdir, damaqdır. Kim görə görməyə vaxta baxdı. Sürgünən devranlı cavanlıq vaxta, ağlama qəddinin dal vədəsində. Üstünlən karvanlar yollar salacaq. Bir yemək, bir geymək, gəzmək qalacaq. Dolan gəz canının hal vədəsində dubarə.
Çox sağ olun, Aşıq Cavad. Təşəkkür eləyirik. Balamançımız burada əyləşsin. Aşıq Cavad orada əyləşsin. Buyurun, Əkbər, siz bura gəlin, zəhmət olmasa, yeri dar olmasın. Böyük bəy, maşallah, maşallah, Aşıq Cavadın səhər-səhər. Səs yerində, geyim yerində, mədəniyyət yerində, ədəb-ərkan yerində, vaxtında efirə gəlmək. Vallahi mən elə bütün, belə oxuduqca, bütün Azərbaycanda yaşayan, bölgədə yaşayan bütün aşıqlarımıza və sənətkarlarımıza elə Aşıq Cavadı nümunə göstərərdim. Baxın, görün, bax, hər şey yerindədir. Ancaq biz burada, regionda yaşayan aşıqlarımızı vaxtında ən azından toylardan ayırıb, bəlkə də sənətkarlarımızı, aşıqlar demirəm, məsələn, xanəndələrimizi toy... Yəni, pul o qədər onların başını qatır ki, qazanc o qədər başlarını qatır ki, vaxtında biz onları görürsünüz ki, efirə də gətirib çatdıra bilmirik. Kiçək xanım, bilirsən nədən asılıdır bu işlər? Bir aşıq ki, əvvəl binadan istəyir saz al əlinə, aşıqlıq eləyə. Elin, obanın toylarında, şənlərində, şən günlərində cəzə o aşıq özü işin bilir. Aşıq Cavad o aşıqlarımızdandır ki, bizim 21 sinində əskərlikdən qutarıb gələndən sonra öz yönəmi verdi butaya. 10 günlə aşıq İsvəndiyar Cədəbəy məktəbin yanı bu özünə bir Bunu aşıq eləyən birinci İsvəndiyarın sarı teli və Səyyad Pənəhovun baş sarı teli idi. Gör necə o məktəbi özünə önəmli bir yol seçmişdi ki, Qaradağdan durub özü əskərliyin qutarandan sonra gəlib ayla aşıq İsvəndiyarın və aşıq Səyyadın evində qalıb o məktəbi öyrənib. Bir xeyir dua alıb adlamış darazın o tayında Qaradağa. Və şükürlər Allaha olsun ki, bu gün Aşıq Cavadın səsi Avropa ölkələrindən gəlir. Neçə dənə Avropa ölkələrində konsert veribdi və uğurla da və dünənləri də orada, özü siz bilirsiniz ki, Cədəbəy aşıq ocağıdır. Bəli, bəli. Orada yəni aparıcı bizim folklorşinas, professor Məhərrəm Qasımlımız idi. Yəni aşıq sənətimizi indi hal-hazırda dünyaya böyük fəaliyyətlə, böyük ürəklə, yəni Azərbaycan xalqın aşıq sənətini bir yerə toplaşdırıb yığan Məhərrəm Qasımlıdır. Bəli, və mən burdan da ona deyirdim ki, sağlamlığını da o yolda qoyur. Bəli, bəli. Mən ona can sağlığı arz edirəm. Allah onun üstündə olsun. Aşıqlarımız elə həmişə sərhəd bilməsinlər. Biz bu səhər Məhərrəm Qasımlını da gözləyirdik. Görünür, o bizimlə əlaqə yarada bilmədi səhhətinlə bağlı. Biz onu çox narahat eləmək istəmədik. Hər halda Məhərrəm Qasımlıya elə qoy Zəlimxan Yağımıza da onunla bahəm bir şəfa diləyək Tanrıdan. İnşallah. Səhər-səhər bu aşıqlarımızın ağzından. Və dünənləri orada Aşıq Cavad elə Cədəbəy aşıqları özün bilirsən 100-ə qədər aşıq var. 100 dənə orada, yəni demək olar, çətlər var, hər çətdən bir aşıq olsa, 2 aşıq var bəlkə, 100 aşıq var, amma 100 aşıqın içində ustadların qarşısında Aşıq İsvəndiyarın, Aşıq Səyyadın, yəni ustadların qabağında imtihandan çıxmış bir aşıq, sən özün bilirsən ki, səhər-səhər necə oxuya bilir. Aşıq Cavad saat 5 idi, gördüm ki, durub səsi gəlir. Deyirəm, kaset qoyubdur bu. Durdum, gördüm ki, məşq eləyin. Eşq olsun valla, sizdəki məsuliyyətə. Sənətinə yəni olduğu hörməti, deyir bu xalq, neçə dəfələr bir yerə səfərə getmişik, mənə deyib ki, böyük bəy, məndə bir cıqqılıb baş ağrısı olsa, mən efirə çıxmayacaqam, mən sənə çıxmayacaqam. Üçün yəni o xalq gəlir, məni eşidir ki, mən gəlmişəm, məndən sənət tələb eləyir. Mənim orada sənətimi nümayiş eləyə bilməsəm, nəyə görə gedim? Dünənləri bizi oradan tədbirimiz qutarandan sonra Kniyaz müəllim Cədəbəyin çox bir gözəl bir insanı, yəni bütün əməyi olan Cədəbəy aşıqlarının, Cədəbəy yazarlarının üstündə əməyi olan bir gözəl dostumuz, qardaşımız, ziyalı bir insan bizi dəvət elədi. Bəkir müəllimin icamətgahında dedi, mən ömrümdə təsəvvür eləmirdim ki, yəni belə bir aşıq Təbrizdən gələ. Oxuyanda deyəsən İsvəndiyarın cavanlığı oxuyur. Tuşsuda, Cədəbəyin Koroğlu qalasında. Deyəsən ki, Səyyadın cavanlığı oxuyur. Vəli, qardaş, hamısı xeyir duveynə nəcir deyim. İnan Allaha deyirdilər ki,
sənə Gədəbəy pasportu verib və Gədəbəydə saxlamalıyıq. İndi gördünüz Aşıq Əkbərdən necə if elədi, Allah Aşıq Əkbərə rəhmət eləsin. Rəhmət, bütün ustaqlarımıza rəhmət. Bu dəqiqə mən sizin icazəsindən Aşıq Cavaddan bir azdan sonra hələ təhsazla Borçalı Məktəbindən istəyəcəyik. İnşallah, növbəti yəqin ifanı alacaq, eləmi? Növbəti ifanı Aşıq Səyyad Qaradağlıya verək və Aşıq Səyyad Qaradağlı da neçə illərdir ki, Aşıq Cavadla, Aşıq Cavadı özünə bir ustad qəbul elədiyi kimin hər toylara, şənliklərə, tədbirlərə Aşıq Cavadın bərabər gedir və Aşıq Cavadın o ustaddan aldığı dərsi Aşıq Cavaddan da Səyyad alır. Mən deyirəm, bu şirinlik buna hardan keçir, deyəmə, Cavaddan keçirmiş. Çox gözəl boğazları, şirinlikləri var Səyyadın da. Buyursun, Səyyad, bir ifa, hansı mahnı gəlir, hansı? Kərəm gözəlləməsi. Nə gözəl, kərəm gözəlləməsi. Ən çox sevdiyimiz havalardan, az çox eşitmədiyimiz havalardan da inşallah ifa eləyərsiniz. Buyurun. Cəh xanım, bu tam tarağa görə mən sizə minnətdarlığımı bilindirirəm. Bu mənim ikinci dəfəmdir ki, buraya mən gəlirəm, sizin huzurunuzda oluram. Və Azərbaycan xalqımızı burdan tamamla salamlayıram. Və bizim folklor şinas, demək olar ki, Əhər Təbriz Aşığının Birliyinin sədri Böyük bəy Ələhbəroğlunu mən təşəkkürümü bilindirirəm və minnətdarlığımı bilindirirəm ki, o taylı bu taylı aşıqların hamısının bu yaşadır. Hə, sağ olun, böyük bəyəndə yəqin bir mənəvi borcudur ki, bu işləri yerinə yetirir. Tarı özü əvəzini verər, inşallah. Allahdan ömür istəyirik. Bütün Azərbaycan xalqı, biz yox. Bir milli əsgər kimi necə vətənin sərhəddində dayanırlar və bu aşıq sənətimizin də keşiyində dayanırsınlar. Keşiyində elə dayanaq, Allah ömür versin sazı sevənlərimizə. Və bizim, mənim ustadım Aşıq Cavad demişsən, biz bu günləri deməli, Aşıq Ustad Əkbərin, İmranın, Allah onlara rəhmət eləsin, qalanlarını, hamısına mən can sağlığı arzulayıram. Mirzənin, Əsədin. Aşıq Mirzənin, Əsədin, hamısınır. Azaflı Mikailin. Azaflı Mikailin. Deməli, biz bu günləri o ocaqdıyıq, onların hamısının adını biz çəkməliyik, qalanlarına can sağlığı, ölənlərini Allah rəhmət eləsin. Mən də Ustad Aşıq Əkbərdən istəyirəm bir Azərbaycan şerini. Odlar diyarımın, odlar yurdumun. Sönməyən eşqinin odu gözəldir, günəşli gündüzlü Azərbaycanın bütün yer üzündə adı gözəldir. Tərlan köllüm heç düşməyir havada, keçdim dəryalardan, neçə adadan, uzaq ölkələrdən, uzaq obadan, vətənimin qohum yadı gözəldir. Əkbərin qəlbində danışanda saz, axır ürəklərə axır xoşavaz, bir yanı Gürcistan, bir yanı Araz, bizim bu torpağın dadı gözəldir.
deşikdə ikən telli sazınla Laylamı sən çaldın, ay Mirzadayı Genə yada saldın yanıq kərəmi canıma o saldın, ay Mirzadayı Gördün, məclislər gördün Mahaldan mahala atını sürdün Gəlinlər gətirdin, qızlar köçürdün Çox nəmərlər aldın, ay Mirzadayı Gözəl bir ifa aldıq Səyyad bəydən. Ay Mirzadayı, Mirzadayın da özünə məxsus oxuyanlar var. Allah ona rəhmət eləsin. Ancaq Səyyad, mən deyim ki, səndən bax bu Mirzadayıdan aldı Kürt balasından, Akürt balası mənzər o yüzden. O şirinliyi bu mahalladan ala bilmədim. Ancaq veriş boyunca istəyirəm inşallah Kürt balasını Əkbərin Kürt balasını da bizə çatdırasınız. Böyük bəy, bunlar nədən sizin aşıqlarınız ən çox aşıq Əkbərə müraciət edirlər. Niyə? Məsələn,
İmrana yox, məsələn, digər aşıqları. İmran yolunda da oxuyarlar, Çiçək xanım, Əkbər yolunda da, bayaq dedim, Borçalı yolunda da, hətta bizim aşıqlarımızdan, Şirvan məktəbindən istəsən, bu dəqiqə oxuyarlar. Hüseyin Cavan Qaradağdan, həmin Hüseyin Cavanın, bax, Qaradağından, bunlar Qaradağdan, Hüseyin Cavanın kəndinə yaxındılar. Hüseyin Cavan da Qaradağdan durub gəlmişdi Gəncəyə və o bilirdi ki, Gəncənin ancaq aşıqların beşiyi Gəncədir, Gəncə şəhridir. Onun bir şeiri yadıma düşdü burada, onun bir şeirini xatırlayıram və Aşıq Cavaddan... Hüseyin Cavana sonra keçərdi, yəni ki, mən hələ ki, Əkbərdən soruşması idim, nəyə görə məhz çox Əkbərə müraciət edir? İndi bir deyim də, Aşıq Əkbər də eyni Qaradağ məktəbində oxumuşdu. İmran da Göyçə, yəni Toğuz, Aşıq Gəncəbasar zonasının Aşıq ruhu eyni Qaradağından birdir. Heç fərqi yoxdur, ona görə. Ən çox Əkbərə müraciət edir. Çopur Ələsgər indi canlıdır, Allah ona can sağlığı versin. Salamlayırıq Ələsgərim. Yəni, Eldarın atası, Kəmandarın atası, evində olmuşuq Bozalqanlı da. Onunla siz bir dəfə mefilə dəvət eləsəz, çağırsaz, Hüseyin Cavan idi, Əkbər, İmran, Çopur Ələsgər. Neçə dəfələr bir məclisdə səfər yoldaşı olmuşdular, toy yoldaşı olmuşdular. O bizə söhbət edib ki, bizim ruhumuz aybala eyni idi. Və ona görə da bizim aşıqlarımız delə eyni o ruhdandı. Ona görə Əkbər yolunda, İmran yolunda da oxuyurlar. Heç fərqi yoxdur. Üçün yəni bu zonalar hamısı Qaradağ zonası ilə Gəncəbasar zonası eyni birdir. Toz, yəni Göyçə mahalı. Deməli, ruh daha gözlü, daha yaxındır. Bəy, çox üzr istəyirəm. Zəngi qəbul eləyək xəttə tamaşaçını gözlətməyək. Bizim gözümüz işlə. Fikrinizi yadınızdan çıxartmayın. Yaşadırıq, bəli. Alo. Bəli, bəli. Sabahınız xeyir, Çiçək xanım. Sabahınız xeyir, aşıqcam o. Canınla, qanınla, sağlamlığınla bizim bu ozan sənətinin xidmətində durun, Çiçək xanım. Sizin sabahınız xeyir olsun. Sizin qonaqlarınız da mən alqışlayıram, böyük pəy öpürəm. Onun yanında gətiriyor, gənclər öpürəm. Dünən böyük üstadın 75 illiyində mən də qonaq ismində səhətimlə bağlı oxumadım, mən də orada iştirak edirdim. Təsəvvür edin, o gözəl Gədəbəy cəmadı, dəfələrlə bu gəncləri orada oxudular, alqışladılar. Bələ, mən orada böyük bəyinə yaxın oturmuş, dedim, ay qaba, bu cavanlara nə edirdin sən, bunların səsi belə çəqraqdır, gürdür. Allah onun canını sağ eləsin, böyük bəy də oradan, o talib, bu talib Azərbaycanın ozan sənəsin, çox böyük işlər görür. Və dünən orada aparıcı bir söz dedim, mən biraz kədərləndim. Bu Türk qardaşlar deyimizdən keçmiş olsun. Bizim orada Azər qardaşlar yaşayan ərazidə bir balaca təbii fəlakət olur. Can sağlıq, ev eki düzələcək. Böyük bəy, camoydu, sizi öpürəm, qadan alayım. Sənin o gətirdiyin gənclərin qadasını alayım. Biz inanın Allah'a, İran asıllarından nəfəs alırıq. Allah sizi var eləsin. Sağ olun, heç sağ olun. Heç biz zəivi gəlməyəsin, biz onun meydanına gələsək, biz bunlarla oxuya bilərik. Maşallah, cavadı öpürəm. Bunlar o sayadı öpürəm. O balamancıya xüsusi dedim dünən. Onun qadasını alayım. Onlar birdirsə, balamancı beşdir. Qadasını alayım. Hər birinizi öpürəm. Var olun, sağ olun. Allah sizi var eləsin. Bizim bu ərazimizin bu gözəl Türkiyə TV-də var olsun. Başda onun rəhbəri Ceyhun Əsgərov. Bak, bu gözəl Çiçək xanım var olsun ki, hər həftə bizim gözümüz elə yolda dayanlar. Bazar gün gəlsin, saat 10 gəlsin bir... Xoş olqası biz izləyə bilək. Həməcə xoş günləriniz olsun. Öpürəm, ərbinizi var olun, sağ olun. Sağ olun, Aşıq Cəmoy. Ürəyinizə görə var olun. O saf, təmiz qəlbinizə görə var olun. Allah sizin o ürəyinizə görə versin və sizə can sağlığı arzuluyuruq. Bu qədər bizə dəstək olduğunuza görə, bu qədər bizə təkən olduğunuza görə və mən elə siz özünüz də nümunə göstəriləcək bir... Aşıq hələ demirəm, elə insansınız, əsl insansınız. Mən sizi çox tədbirlərdə, çox məclislərdə göz oldum və gördüm ki, siz doğrudan da çox böyük insansınız, çox böyük ürəyiniz var və siz çoxlarına nümunə ola biləcək bir insansınız. Hər məclisdə insanlar özünü necə aparmalıdır və o məclisi necə gözləməlidir, yerini, sözünü, siz ona dəyər insansınız, var olun. Aşıq cama, biz də burdan sizə salamlar deyirik və siz başda olmaqla bütün Qazaqda olan aşıqları öpürük, bağrımıza baxsırıq. Aşıqın o tayı, bu tayı yoxdur. Bunlar da sizin aşıqlardır və sizin ustadların yetirmələridir. Və bugün aşıq sənəti ilə Azərbaycan xalqına xidmət eləməlidirlər inşallah.
Və sözümüz burada qaldı. Çiçək xanım, Aşıq Hüseyn Cavan Qaradağdan durub gəlmişdi Gəncəbasar zonasına. Nəyə görə ki, özü bilirdi ki, aşıqların oylağı, aşıqların oynaq yerləri bu yerlərdir. Gəncəbasar elidir. Tovuzdur, Gəncədir, Şəmkirdir, Şəmkirli Hüseynimiz, bizim Gədəbəydir. Ona görə və Hüseyn Cavanın bir şeiri burada yadıma düşdü. Onu deyəcəyəm, Aşıq Cavaddan xahiş eləyəcəyəm. Hüseyn Cavanın bir İrəvan çıxırın, burada if eləsin xalqımıza. Nə gözəl. Nə müddətdir qurbət yerdə qalmışam. Nə müddətdir qurbət eldə qalmışam, nə vaxtdır alıram sorağın Təbriz. Güdərəm qəhrənin qatırın yolun, kəsərəm yolların qırağın Təbriz. Ağlayıb üzümə tökərəm yaşım, yolunda qoymuşam can ilə başım. Həm mənim anamdır, həm də sırdaşım, yandırar baxtımın Çırağın Təbriz. Hüseynin də bağrı dönübdür qana, qurbət də qəsd etdi bu şirin cana. İl yetişər, Yusuf çatar Kənana, olaram bir gecə qonağın Təbriz, olaram bir gecə qonağın Təbriz. Hüseyn Cavana rəhmət, onun yanı adı gəldi, onun şeirin burada deməsəydi, onun ruhu bizdən inciyərdi və Hüseyn Cavandan da elə bilirəm, aşıqlar oxumasa heç vaxt ondan xeyir dua ala bilməzlər. Onlar Həq Dərgahındandır və Həq Dərgahına yaxındırlar. Bizdən çox istəklər ola bilər o Həq Dərgahından. Aşıq Cavad yəqin ki, Hüseyn Cavandan çatdıracaq, eləmi dediniz İrəvan çıxınlar. Meydan sizində Aşıq Cavad, buyurun. Ancaq bu, sonra keçərik bu Təbriz hadisələrindən bağlı, birazdan da ona açıqlama gətirək. Buyurun Aşıq Cavad, yəqin ki, İrəvan çıxırı dediniz.
Yeah.
qəhrə əşir günün yerə sünər yıldır. Sən yara sınər gizə nam qurban olunalım. Çox sağ olun Aşıq Cavad, buyurun. Valla Aşıq Cavad oxuyanda heç adam dayandırmaq istəmir, elə arxasınca məndən olsaydı bir mahnı da ifa eləyərdiniz. Heç adam doymur sizin ifanızdan. Çoxdan eşitmədiyimiz hava və çoxdan eşitmədiyimiz bir sözü ifa elədiniz. Çox sağ olun. Bu qədər ki, yəni o ortada oxuduğunuz o bayatı da məni Təbriz illərinə aparıb çıxartdı və biraz da kövrəldim son hadisələri Təbrizin, yəni bu ağır məqamda, bu çətin məqamda bu sənəti yaşadırsınız. Yenə var olsun, Tanrı qorusun, Tanrı qorusun, elimiz obamızı qorusun, sizləri qorusun. Bilirik ki, nə qədər ağır şəraitdə, ağır vəziyyətdəsiniz hal-hazırda Təbrizdə. Ancaq belə baxdım geyiminizə Aşıq Cavad, özünüz geyimdə, formada, aşıq libasında, ancaq şərdiniz yox, niyə bə? Şərdinin də libası var idi, dünənlər aşıq formalarını geymişdi, bu günləri o yadından çıxıb, elə yadından çıxdı və gətirənmədi Çiçək xanım. 40 dəqiqə zəngi qəbul eləyək, uzaqdan dedilər zəngimiz var, qəbul eləyək Surqut şəhərindən, bizə internetlə izləyirlər. Çox gözəl, çox gözəl. Eşidirik, alo. Alo. Bəli, bəli. Əvvəla salamlar, mənim Çiçək bacım. Mənim gözəl elma, obama, gözəl vətənimə, Azərbaycanıma, Qazaq mahalıma, Ağstavama. Qarda olduğum, başa çatdığım Eynalı kəndinə böyük salamlar, ehtiramlar Omuz şəhərindən. Və sizin hamıza böyük hansı şəhərdən zəng vurmusunuz? Burada yaşayan Azərbaycanlılar adından böyük minnətdarımızı bildiririk ki, bizi efirə qoşmuşsunuz. Çox sağ olun, minnətdarım. Bizim gördüyümüz işlər barədə demək istəyirəm ki, Azərbaycanlılar burada böyük işlərlə məşğuldur. Azərbaycan diasporunun sədri Qadir müəllim. Və bizim Kürtəsiyar kəndində böyük başa çatdı, kəndimizin Kürtəsiyar kəndinin böyük oğlanlarından biri, nəfəsli, qanacaqlı oğlan, Mayıs günü oğlu Şamran müəllimin gördüyü işlər burada çox salamlayırıq oradakı bütün azərbaycanlılarımızı. Alo. Ay, eşidirik biz sizi, bütün azərbaycanlılarımızı salamlayırıq sizin timsalınızda, Maksim bəy. Bizim bugün qonaqlarımız, yəqin ki, izləyirsiniz, Təbriz aşıqlarıdır. Sazımızla və Təbriz aşıqlarından bağlı, aşıq sənətindən bağlı ürək sözlərinizi bir iki cümlə ilə buyurun, eşidirik. Mən sazım sözümün vurğunu, mən Təbriz aşıqlarımızı orada bağrımıza batıb ötürəm. Onlara xoş gəlmişsiniz deyirəm, özəl vətəninə, Azərbaycanına. Mən onları orada eşitməyə çox belə məmnun oluram. Və həyatımda gördüyüm İşlərə belə sevinirəm ki, sazın sözünü sevdirən insanlardan o Təbriz aşıqları bizi çox sevindir və onların hal-hazırda məndə, mən Qazaq mahalında, Axtabar ayında görüşəndə məndə onların diski var. Mən orada bu Rusiyada ona qulaq atırıq və onlara dər başdan minnətdarımızı bildiririk ki, çox xoş gəlib safa gətirdilər öz vətənlərinə. Çox sağ olun. Mən Təbriz aşıqlarından haqqında nə deyə bilərəm? Allah onları Allah pənahında saxlasın. Sazımızı, sözümüzü, gözəl Təbrizimizdə, Ərməbilimizdə onlar belə yayırlarsa da, bəri başdan yaradan Allah onlara pənah olsun. Amin. Yaradan Allah onlara kömək olsun. Allah sizə də Allah sizə də yar olsun. Allah sizi də qorusun. Təşəkkür edirik zənginiz üçün və sizin simanızda bütün xarici ölkədə yaşayan Azərbaycanlı həmyerlilərimizi salamlayırıq. Sabahınız xeyir olsun və ovqatınız elə bax bu sazımız kimi olsun. Hə, davam edirik böyük bəy. Çox gözəl. Nə, biz geyimdən danışdıq ki, yəni onu unutmuşdu geyimini, ona gətirirdik. Onu yadından çıxatmışdı, Aşıq Cavad götürmüşdü bir kulukda, burada sumkasında götdü, onu geydi,
O dedi mənim yadımdan çıxdı. Dedim bəs ki, kostyumla oxuyacağıq hamımız. Aşıq gərək yadından heç nə çıxmıyor. İnşallah gələn dəfə yanımda olar və belə də eşitməz inşallah. İnşallah. Təbriz aşıqları bildi ki, hansı aşıqlara müraciət edir, təxminən bunların ifalarından gördü. Yəni, ən çox Əkbəri dedi, Zimran dedi. Yəni, orada ən çox bir də sözü oxunan bilirəm ki, Mikail Azaflıdır. Bəli, məsələn, bəli. Orada xanlar yolu var, xanlar sayağı oxuyanlar, xanların sənətini davam elətdirən var. Bəs şairlər necə? Hansı şairlərin ən çox sözünü oxuyurlar? Hansı Çiçək şairlər? Ağızdan ağıza eşidirsiniz, yoxsa kitablarımız gedirsiniz? Yox, yox, kitablar da vardı. İndi hal-hazırda Qaradağımızda Düdrünü han olan Aras sahilinin kənarında yaşayan mən bu veriliş vasitəsi ilə ona da salam çatdırıram. Gözəl şairimiz Səttar Gül Məhəmmədiyə. Aşıqlarımız bütün Qaradağın aşıqları ola bilər Təbrizdə, Azərbaycanın hər bir yerində, Tehranda Hətta Tehranda olan aşıqlarımızda Səttar Gül Məhəmmədimizdən oxuyur və bizim gözəl şairlərimiz var Əli Cavadpur, Aynalı və müxtəlif Təbrizdə şair İsrafılımız vardı, gözəl şairimiz İbrahim Kəlanlımız vardı. Hamısından yazırlar, oxuyurlar və şair... Kimi əlavə edirsiniz? Varsı şairlərdən adını aparır. Şair Bayındır var. Hə, şair Bayındır vardı, çox gözəl yazır. Bəs Azərbaycan şairlərindən hansının sözü gedib çıxır? Azərbaycan şairlərimizdən bu günləri Zəlimxan Yəqubun şeirləridir, Bəhməndir, Şücayətdir, Poladoğludur, İlyas Tapdıqdır, Borçalı şairlərindəndir, yəni bütün hamısından Osmanlandır, Səməd Vurğunla. Bax, bizim aşıqların hamısından desən oxuyarlar. Nəyə görə ki, aşıq sənətimizi şairi yaşadan aşıqdır və aşığı yaşadan xalqıdır. Qoyum onu sənə deyim. Şair nə qədər dünya vardı, O şair ki, yaşayır, onu aşıq yaşadır. Və aşığı da xalqımız yaşadır, Çiçək xanım. Onu deməliyəm ki, Dürrü Nəhan olan Aras sahilin kənarı Səttar Gül Məhəmməddən, Dəyərli Qaradağın şairindən ad getdi. Yazır ki, ağla gəlməz bir ot düşüb yurduma, əlovunda yanana bax, yanana. Ümidündə daş göyərən xalqımın, arzısında dumana bax, dumana. Kimliyini kül torpağa qatıblar, odun deyə hər ocağa atıblar, taxta-taxta vəcəb-vəcəb satıblar, torba-torba satana bax satana, şöhrətsizlər ad aparıb şanından, dəyərsizlər bahalanıb qanından, ömür boyu budalanmış canından, öz xeyrini umana bax umana. Talihə yalvarmaq yersiz diləkdir, yıxıldıqca durmaq həyat deməkdir. Deyirlər ki, ümid şən gələcəkdir, Səttardakı cümana bax cümana, Səttardakı cümana bax cümana. Elə bu məqamda Səttarın adı gəldi, aşıq səyyətdən deyirik ki, dursun, bir aşıq şair Səttarımızdan görək. Nə ifa eləyəcək xalqımız? Buyursun, artıq elə bir şeir, Zəlimxan Yaqubun da şeiri var idi, təxminən uyğun idi. Buyurun, buyurun. Bir halda ki, Təbriz şairlərindən söz düşdü, onda qoy Təbriz şairlərindən də bir şeir ala. Ah, ürəyimdən, hə
çeşməsin. Mənləşirin həyətə yaparaya. Millət ay balam yaparaya. Mən otlar gördüyəm heçmət dünyası. Ağzımın sözünü qapana minnət. Axır ürəyimdən həyat çeşməsi, məndə şirin həyat yapana minnət. Hər ürək simi kim onu dindirsə dağlar gəmi. Bəzən də zirvəmdən bir qartal kimi dağımdan dağıma qopana minnət. Yeah.
gəlməz var bizim yerdən ayrı. Sağ ol Səyyad, ustadına bərək Allah. Ustadına bərək Allah. Buyurun, əyləşin. Sözünüz varsa da deyə bilərsiniz. Çox sağ olun. Aşıq Cavaddan biz ifalar alacağıq, böyük bəy. Mən əlimizə düşmüşkən istəyirəm istifadə eləyək və efirimizin nə qədər ki vaxtı, məqamı hələ yaxınlaşmıb sonuna. Ona qədər Aşıq Cavadın ifalarını alaq. Necədir? Yəni biz normal şəkildə sizin aşıqlarınızın ifalarını ötürə bilirik. Ürəyinizcə var mı? Çox gözəldir və onu deyə bilirəm ki, deyirsən əlimizə düşübkən, Çiçək xanım, bax, Təbriz, Qaradağ, yəni Azərbaycanın aşıqları nə qədər Allahdan böyük bəyə ömür var, həməşə aşıqlarımıza siz qulaq asadsınız o taylı, bu taylı aşıqlarımıza. Və bu tayın aşıqlarına da, inan Allaha, o tay Qaradağda qulaq asırlar. Bax, bugün Borçalıda aşıqlarımız var, çox gözəl aşıqlarımız. Borçalı aşıq məktəbin yaşadanlar, aşıq Ramin Qarayevə eşq olsun, dəfələr Qaradağda toyda olur. Aşıq Cahangər, özü Gədəbəylidir, Borçalı Aşıq Sənətin Məktəbin yaşadır, ustad kimi, həmişə Qaradağda toyda olur. Bəli, bizim xeyli aşıqlarımız bəli, olur Təbrizdə. Bəli, yəni deməliyəm, Ədalətli Əli Dağlısı mı, ustad Aşıq Maysı mı, hamısı Qaradağda olurlar bunlar. Aşıq Həvəskər, Borçalı elindən, Aşıq Əşrəf, hangisini deyim? Bir zəngi qəbul eləyək, bir zəngi qəbul eləyək. Böyük bəy, mən sizin də fikrinizi davam elətdirəcəm. Eşidirik, bəli, alo. Alo. Bəli, bəli. Sabahınız xeyir, Çiçək xanım. Hər vaxtınız xeyir. Bu verilişin adı Xoşovqatdır. Bax, belə öz günləriniz, dəqiqələriniz, saniyələriniz, saatlarınız, bax, belə xoş olsun. Təşəkkür eləyirik. Sizi narahat eləm bilirsiniz, bəzə bilən bilirsiniz, aşıq Xoşovqatdır. Yan narahat eləmirəm. Sizə o gələn qonaqlarla bərabər öz dərin minnətdarlığımı bildirirəm. Böyük bəyi öpürəm, böyük bəyi məni yaxşı tanıyır. Görürəm oradan sağ ol, aşıq sağ ol. Amma sizi yaxşı tanıyır, Aşıq Xoşovqat. Hər dəfə efirə qoşulanda bu cümləni deyirsiniz, o məni yaxşı tanıyır. Tanıyırıq sizi, bəli, ürək sözlərinizi eşidirik. Aşıq Xoşovqat, sən başda olmaqla bütün daş kəsəndə xalqımızı öpürük. Orada yaşayan bütün Azərbaycan övlətlərini öpürük. Buyurun, buyurun, eşidir yaşasın. Aşıq Cavadı salamlayıram, onun şəhərini salamlayıram. Amma onların gözəl o yanlarında oturan balamançı haqqında, aşıqlar, şairlər haqqında çox şeylər yazırlar. Amma ya, bir şair yazır ki, Rəşidin Bəşirin arzularından sanki dilə gəldi qoşa balaman. Qəşəm sənətkarı unutmaz zaman saxlayar, yaşadar iz aşıqları. Təşəkkür edirəm. Aşıq Cavad, səni ötürəm, bağrıma batıram. Məmuniyyətlə bax, buralarda imkanın olsa, Gəncədə hara desən gələ bilərəm, sizi qonaq eləyə bilərəm. Çox sağ olun. Ötürün səni. Aşıq Cavad, sağ olun. Hər birinizi bağrıma batıram. Çox xoş gəlibsiniz, səfa gətiribsiniz. Öz elinizdən, öz elinizə. Təşəkkür eləyirik Aşıq Xoşovqat. Aşıq Xoşovqat da bu düz buyurdu balamansını. Məndən olsaydı balamansını Azərbaycanda saxlayardıq. Yəni, el Azərbaycanda da. Azərbaycanı da saxlayardıq, özümüz də elin o başı, bu başı yoxdur. Azərbaycanımız elə tam 50 milyon Azərbaycandır və Azərbaycan xalqıdır. Əkbər balamız da Azərbaycanın elin o başı, bu başı yoxdur. Azərbaycan balasıdır. Bizim, burada da qala bilər. Hər halda bizim ərazilərdə olsa daha yaxşıdır. Əlimizin altında necə deyərlər. Hər vaxt rəyiz istədi, burada da Əkbər. İndi biz Aşıq Cavaddan mahnılar alacaq. Aşıq Cavad, ürəyindən keçən ən gözəl havaları istəyirəm. Dalbadal, ancaq niyə istəyirəm, bilirsinizmi? Bir məqama toxunum. Bizim bu yaxınlarda İncə Dərəsində bir saz söz şöləni keçirildi və çox böyük bir tədbir idi. Böyük bəqildə gəlmişdi. Bəli, bəli. İki nəfər Təbriz aşığından gəlmişdi. Çox gözəl. Və orada böyük bəqil biraz səbirsizlik elədi, hövsələsizlik elədi. Tez getdilər, tez durdular. Əslində, məclisin özünə və oradakı qonaqlara ən azından ustaddan bircə kəlmə, bircə misra söz gəlirsə ona ya o məclisi təşkil eləyənlərə bir hörmət lazım idi, bir sağ lazım idi.
Böyük bəy orada durdu, getdi. Bütün incəllər mənə onun üstündə çox qınadılar ki, Təbrizlilər incidi, getdi. Əslində, mən Böyük bəydən incimişdim. Yox. Biz Böyük bəydən ona görə incimişdim ki, ən azından o məclisdə axıra qədər oturmalıdır. Və mən bütün elə bu söz məqamı düşmüşkən hər kəs elə müraciət eləmək istəyirəm ki, əgər o kəslər ki, məclisdə axıra qədər oturub qulaq asa bilmirlərsə, əgər o məclisə, yəni o sayğısızlığı göstərdilərsə, onda elə heç gəlməsələr daha yaxşıdır. Ən azından bizim işimizə və orada çəkilən əziyyətə mən deyərdim, belə bu diqqətsizlik olardı, Böyük bəy. Mən qəbul eləmədim sizin o hərəkətinizi və məni incəllər onun üstündə biraz cana danladılar. Ancaq əziz incəllər, mən indi bax bu Təbriz aşıqları, bu da Böyük bəy. Mən Böyük bəydən incimişdim və mən yenə Təbrizimizə, Təbrizimizin böyüklüyünə, bütöv Azərbaycanımıza Böyük bəyi bağışladım, gətirdiyi aşıqlara görə bağışladıq və Böyük bəy yenə bizimlədir, gətirdiyi aşıqlar yenə bizimlədir və Aşıq Cavaddan gələn mahnını elə İncə dərəsində yaşayan bütün tamaşaçılarımıza hədiyə eləyəcəm. Görün sizə Təbriz aşıqları indi nə yarmağan eləyəcək. Biz buradan İncə dərəsində olan bütün insanları öpürük, bağrımıza basırıq və o evdə olduğum duzun çörəyini datdığım buradan Osman qardaşımıza, Aşıq Osmana salam deyirik. Və Osman adı gələndə Borçalı Aşıqlar Birliyinin sədri Dərviş Osman yada düşür. Dərviş Osmanımıza, şair Osmanımıza da burdan salamlar deyirik. Deyirik ki, Borçalı eli də var olsun. Həmişə Borçalıda aşıq sənəti, Ayçi Çayxanım, dəfələr olubsan. Elə zəncin, elə ağır keçir ki, Allah haqqı orada olanda, inan Allaha deyirəm ki, Qaradağ deyəm, bizim də eldə, obada aşıq məclisləri elə keçir. Onlara da eşq olsun, Osman bir daha başda olmağına Osman Dərviş, Borçalı elin öpürük bağrımıza basırıq. Mən aşıq Osmanı, aşıq Osmanı deyərdim və bütün incəlləri deyərdim. Aşıq Osmanı da dedim ki, aşıq Osman başda olmağına incəlləri də öpürük. Aşıq Cavaddan gələn ifaları incəllər üçün məzərmağan eləyirəm ki, bəli, Təbrizlilər elə baxmayaraq Böyük bəy deymişkən, vətənin o başı bu başı olmaz, bizdən birazdan uzaqdırlar, ancaq həmişə bizimlədilər və biz Təbriz aşıqlarına öz yerli aşıqlarımızdan daha çox efir məkanı, efir məqamı veririk. Buyursun Aşıq Cavad İncə dərəsində yaşayan tamaşaçılarımız üçün. Yəqin ki, sazı köhləyənə qədər Borçalı üstündə ifalar gələcəklər mi, Böyük bəy, ha? Borçalı. Aşıq Cavaddan Borçalı ifalarında Borçalı məktəbindən təhsaz istəyəcəyik. Bu havanı oxusun, ondan sonra ürəyə keçən Borçalı ustadlarından, şairlərindən, ya hansı özü ürəyin istədiyin təhsaz istəyəcəyik. Borçalı yolu da vardı. Bəli, o vardı, vardı. Borçalı yolu da elə bizim İncə dərəsinin ruhudur. Borçalı yolu yox. Çiçək xanım, yəni deməliyəm ki, Borçalı, Şirvan, Qaradağ, Gəncəbasar, Gədəbəy, hamısı tam şəkildə Azərbaycanındır. Azərbaycan xalqınındır. Heç fərqi yoxdur. Sana
atıldı canım. Sən Allah ilə isti-isti dalınca bir mahnı da oxuyla. Laf ürəyimiz çəkdiniz. Təhsil oxusun bana da. Əhsən sizə, əhsən. O boğazlar, o güllər eləyirsiniz. Təhsil oxusun bana. Aşıq Cavad, imkan olsaydı təhsil bir dənə borçalı yolunda if eləyəsən. Bu inanın ki, bu Aşıq Cavadın vurduğu güllər, bu etdiyi o yeni boğazlar mənə ləzzət elədi valla. Qoy sizin o sazınızı köhləyənə qədər, hazırdır mı sazınız? Sazınızı köhləyənə qədər, elə bax bu sözü də deyim ki, bax oxuduğunuz o ifa elə bütün Borçalı illərinə, bütün İncə Dərəsində, bütün Azərbaycan xalqına, bəli. Dünyasını dəyişmiş ustad aşıqlarımıza, şairlərimizin ruhuna bir salam kimi qəbul eləyək və yaşayanlarımıza salam kimi qəbul eləyək. Ancaq istəyirdim burada elə onlar üçün yazılan bir şeir. Öz gücüməz qüvvətimi ustadlardan aldığım üçün öz şeirimdən birdən oxuyam, amma Hava Borçalı havasından bir Kərəm Köşdə oxuyam. Kərəm Köşdə. Kərəm Köşdə. Nə gözəl. Sağ olun. Yaşa, yaşa. Müftinələrə ifəyəllər apayardı yanıram.
Dedi belən almalı heyvanın avala güllü bağıydım. Her yana qol atmış heymin bu dağıydım. Elə bir başı qalar yey uca dağıydım. Erdim qum oldu meysəyə. Bu Borçalı havası üçün Aşıq Cavad. Siz Kərəm Köşlü havası oldu. Ancaq Borçalıların bir gözəl havası da var, Sallama Kərəmi. Görəsən, o varmı repertuarınızda? Mən o Sallama Kərəmini almaq istəyərdim sizdə. Biz əslində o da var. Vəli, məsələn, bizdən də yaxşı oxuyanlar var. Ona görə mən o havanı istəyirəm ki, Aşıq öz damğasını, öz möhrünü basmasa ifə eləməyə. Mən o Toğuz yolunda, Gədəbəy yolunda dərs almışam. Aşıq İmrandan, Əhbərdən, Səyyaddan, İsfəndiyardan, bunlardan. Borçalı yolunda bir o qədər məktəb görüşürüm. Eşq olsun, nə oxudunuzsa, səsiniz var olsun. Sağ olun. Təşəkkür eləyir, yerləşin. Ancaq məqam düşmüşkən, qoy mənim ürəyimdə qalmasın, böyük bəy. Elə sizin də icazənizlə Səyyad bir kürt balası oxusun. Mənim gözüm istə. Biz kürt balasını al. Kürt balasın, Əkbərin kürt balasın, elə Əkbər elinə. Yoxsa nəyəsə ifa eləmək istəyirdinizsə, ancaq arxasınca kürt balasını mən xaric eləyirəm. Ya əvvəlincə, balamanla ifa eləyirsiniz, sazla. Balabanla. Buyurun, vaxt itirməyək, məqamı itirməyək. Buyurun, Əkbər. Və Aşıq Səyyad, ürəklə oxu. Eşqlə, yavaş-yavaş, mən Təbriz aşıqlarını görmüşəm, yenə sazı nizamlayana qədər bunu deyək. Təbriz aşıqları adətən efirdən sonra səslər açılır, böyük bəy. Onlar efirdən sonra gedirlər, tutaq ki, Çopral Əsgərin evində bir toy düyün qururlar, yavaş-yavaş bir yerlərdə. Eşqoğlu Thank you.
İstəyirəm Cavadla oxuyasınız, necədir, hə? Nəyə oxuyam? Aşıq Cavad nizamlanana qədər, əgər telefon bağlantısında tamaşaçımız varsa, zəngi qəbul eləyək, Kürt balasını ikinizdən alaq, hə? Xəttə tamaşaçı varsa... Yox. Aha, yaxşı, xəttə tamaşaçımız alınana qədər biz Kürt balasını alınsın alaq. Ekspromt oldu, düzdür. Sən də onun qabanda, onun mikrofonu var. Eyb yox, eşidəcəyik, buyurun.
olun, təşəkkürlər, əyləşin. Ay, bəy, bəy, heç bunları belə qoşu oxuyan görmüşdün, denən o qədər. Oxutmuşdum. Əyləşin. Oxuyublar, neçə dəfələr tədbirlərdə, toylarda ikisi qoşa baham oxuyublar. Belə kürt balasını eşitmişdim. Yox, kürt balasını oxumamışdılar. Amma bu günləri çox gözəlif elədilər o kürt balasını və qoy Aşıq Əkbərin ruhu şad olsun və ruhun da qayğısı aşıqlarımızın üstündə olsun. Amin. Onlar nəyə görə Allaha yaxındılar və istəklərin Allah bizim istəyimizdən, onların istəyini tez qəbul edir. Üçün onlar həqdər cahanın yaxındılar. Doğrudan da Allahın onlar müəyyən mənada yəni, istedad verdiyi, yəni Allahın nəzəri göz üstündə olduğu bəndələrdir onlar. Allahın özünün daim onların ruhunla bəli, ilham alırıq. Bəli, ilham alırıq. Üstadların ruhu ilə ilham alırıq və deməliyəm ki, amma elə bunların sinəsi soğumamış. Deyəsən bir Aşıq Cavaddan bir dənə if istəyək. Koroğlu havalarından biri. Boğaz deyir o dəmirçinin kürəsi qızanda hər nə mənə zindana qoysan əylər, əzilər, düzələr. Bir dənə Koroğlu havası ilə dəli divan. İndi ona desin ki, yox, bircə dəqiqə, yəni bizim efir vaxtımızın da artıq yaxınlaşmağa doğru yox. Ola bilsin, bir mahnını ala bilərik. Ola bilsin, bir mahnını da yenə verilişin sonuna yaxın ala bilərik. Hər məqamda biz əgər telefon xəttində tamaşaçı varsa, zəngi qəbul eləyək və verilişimizin sonu olaraq ürək sözlərinizi qəbul eləyək. Xəttdə tamaşaçımız varsa qəbul eləyək. Aha, qəbul eləyək, zəngi qəbul eləyək. Alo. Bəli, bəli. Xahiş edirəm, televizorun səsini azaldın. Salam, Səhər xanım. Salam, salam. Televizorun səsini azaldın. Azaldı, Səhər. Çox gözəl. Efirdə qoşa görürəm. Aşıq Osmandır. Sizinlə danışam. Aşıq Osmandır. Biz sizi bayaq salamladır, Aşıq. Sizə İncə Dərəsindən gözəl salamlar. Çox gözəl bir böyük bəyi. Sizinlə bir yerdə görürəm. Çox gözəl. Böyük bəyi sizə salamlayıram. Sağ olun, sağ olun. Mən neçə vaxt elə sizin zəngimiz gözləyirdim ki, zəhmət gələrsiniz, sizdən bir görüşərdik. Bizim İncə Dərəsinə qonaq gələrdiniz. Aşıq olsun. Allahdan razı verin ki, bax, belə bizim məclislərdə tez-tez olasınız, tez-tez gələsiniz. Şeyh xanım, sizə öz minnətdarlığımı bildirirəm. Ki, belə gözəl qonaqlarınız var. Çox sağ olun. Təşəkkür eləyir, Yaşıq Osman. Böyük bəy bizim bu yerli aşıqlardan tez-tez gəlir. Nə vaxt desəniz, mən deyərəm yerini yurdunu haradadır. Və sizinlə görüşdürərik inşallah. Osman qağa, sən başda olmaqla bütün orada İncə Dərəsində olan qardaşlara, dostlara, aşıq sənəti ilə ürək döyünlərlərə salam deyirəm. Öz adımla və tərbiz aşıqları ilə adımla. Allah sənin kölgəni o ailənin üstündən əskik eləməsin. Həməsə İşığın cürrü yansın, qardaş. Sizin simanız da elə İncə Dərəsində, bax, burada oxunan bütün havaları mən Ağamal Sadiq Əfəndinin ruhuna, Akif Səmədin ruhuna, Oqtay Xəlloğlunun ruhuna göndərdim. Eyni zamanda böyük şairimiz, ünlü şairimiz Məmməd İlqar İncə Dərəsindədir. Bax, bu Təbriz aşıqlarının ifasında Məmməd İlqarı, Məmməd Dəmirçioğlunu, hansı ki İncə Dərəsinin adını şərəflə çinində daşıyan oğlanların şərəfinə göndərib bütün ifaları. Efirimizin sonuna yaxınlaşmaq üzrəyə, böyük bəy, yəni verilişin sonu olaraq ürək sözlərinizi alaq və sonda hansı ifanı seçim eləyərsiniz, o sizin ixtiyarınızdadır. Buyurun, hər bir aşığımızdan alaq və eyni zamanda sizdən alaq. Çiçək xanım, bu qədər telefonlar gəldi, mən o xalqın qarşısında heç nə demirəm. Xalq var olsun ki, aşıq sənətimizi yaşadır. Xalq universitetdir, aşıq həməsə tələbədir. Aşıq nə qədər deyə mən çox bilirəm, xalqı qədər bilməz. Xalqımıza mən huzur ömür, can sağlığı, əmniyyət, sülh arz edirəm ki, aşıq sənətimizin keşiyində bir milli əsgər kimi həməşə döş gəlsinlər, sinə gəlsinlər. Və deməliyəm ki, o tay, bu tay Azərbaycan aşıq sənətimiz yaşayacaq nə qədər Azərbaycan var, dünya var, yaşayacaq. Və mən belə əminəm ki, hələ biz görmədiyimiz işləri bizim gələcək nəslimiz görəcək. Gələcək xalqımız görəcək. İnşallah. Aşıq sənəti çox bir zəngin sənətdir və elə tilsimləri, elə sirrləri var ki, bunun hələ açılmamış bir sirridir və gələcək nəslimiz inşallah get-gedə dünya gedir, yəni elmə üzrə, savada üzrə. Yəni bu kompüter, internet, yəni texnoloji o qədər artır ki, mən elə bilirəm gələcək nəslimiz bizdən gözəl aşıq sənətini yaşadacaq və gələn
o yeni nəsl, indi görürsünüz cəvan aşıqlarımız əllərinə saz götürürlər və başlayırlar o ustadlardan, ustadları yad eləyirlər və o ustadların da həməşə ruhu, ruhunun alqışı bizim aşıqlarımızın üstündə olacaqlar. Amin. Bir daha mən yenə xalqımızı salamlayıram. Allah can sağlığı versin. Həməşə, hər axşam evlərində, eşiklərində saz səs əsri olmasın. Amin. Sizə saz ömrü, söz qüdrət arzuluyuruq hər birinizə. Buyurun, Aşıq Cavad. Sözünüz varsa buyurun. Ya sağ ol. Aşıq Cavaddan elə istərdim ki, vəxt yanı az olduğuna qədər. Sonluğu Aşıq Cavadla verir. Aşıq Cavad dursun əgər Koroğlu havası ilə, sonra da bir dəli divanla sayat da durar dəli divanda ayaq içsə. İnşallah efirimizin sonuna qədər nə qədər mahnı yerləşsə, mən o vaxtı sizə verəcəm. Hələlik isə sizinlə də xudahafizləşirik və tamaşaçılarla da xudahafizləşirik. Çox sağ olun. Çox sağ olun bu gözəl məqamları, bu gözəl anları, bu gözəl ovqatı bizə yaşatdığınıza görə. Sizlərə bir daha saz ömrü, söz qüdrəti arzuluyuruq. Bəli, sevgili tamaşaçılar, bu da Təbriz ətri, Təbriz qoxulu bir xoş ovqat proqramının bir ərmağanı idi, sizlərə yetirdik. Bu elin adı nədir, dostu nə, yadı nədir, qürbət eldə bilmədim, ağzımın dadı nədir. Kəm bəxti sönən qərib, qürbətdə ölən qərib, bəxtəfər günə düşdü vətənə dönən qərib. Bəxtəfər bir gün yaşadıq, qürbətdə qalan Təbrizimizdən gələn qərib. Qərib eldə, qərib yurtda deyək, yəni doğma vətənimizdə qərib yaşayan soydaşlarımızla birgə bir anı, bir saatı, xoş ovqatı sizlərlə yaşadıq. Tanrı sizləri qorusun, görüşərik inşallah və sizdən Aşıq Cavadın gözəl bir ifası ilə ayrılırıq. Çiçək xanım və bu havanı da Aşıq Cavad bütün bugün bu efirə baxan Azərbaycan xalqına ərmağan eləyir. Onların sağlığında olsun. Amin. Mən də bu efir qarşısından bütün o Azərbaycan, bu Azərbaycan hamısını salamlayıram. Öz təşəkkürümü bildirirəm Çiçək xanımdan, böyük bəydən. Bütün Azərbaycan xalqının hamısına uzun ömür, can sağlığı arzulayırıq. Və sənin o çin bəçin gəzən gənc, cavan, balabancı Əkbər qardaşımıza eşq olsun deyirik ki, o yaşda, 20 yaşda o sənədi necə yaşadır və ömrünün axırı necə yaşatsın və səni bərəkəllah deyirəm Əkbər sənə və sənin ustadı Allah can sağlığı versin ki, o sənədi gör sənə necə öyrədir və sən yaşatsan. İfalarınıza ayrılıq yeri. Buyurun, əgər ifa yer qalsa, səyyət də buyurar. Buyurun.
sahab. Gel gidem köybe dedey mehribanım bir sahab. Koy gelsin öbür yere de bir malım bir sahab. Koy gelsin öbür yere de bir malım bir sahab. Gelen de sen gelesen yaz mehribanım. Hiç olmasın karmalım bir sahab. Görüm sessiz hiç olmasın karmalım bir sahab. Görüm sensiz hiç olmasın karmalım bir sahab. Zeynar Amcam. Hey, let's make love, let's have sex, let's have a little fun.